Zaten mənim axı belə bir məsələ var da. Çox bilmək yaxşıdır, amma lap çox bilmək də yaxşı deyil axı. Bilmək nədir söhbəti var hələ. Yəni çox kitab oxumaq gətirməyəcək. Yəni hərdən görsən ki, deyirlər ki, mən nə bilim bu il 30 dənə kitab oxudum, 40 dənə kitab oxudum. Sayla deyil. Sən 40 kitab oxumağın sənə nə verdi? Bir kitabda bütün dünyanı görmək olar. Kitab yox, çıxın bir dənə təbiətə baxın, görün nə qədər şeylər var. Yəni mən o vaxt yadımdadır, İsxaq Adizezlə görüşəndə belə bir sual verdim ona. Dedim ki, biz sənin kitablarını oxuyub inkişaf eləmişik, sən kimin kitabını oxumusan? Qayıtdı ki, təbiətə baxdım, quşlara baxdım, heyvanlara baxdım. Mənə o dövrdə o biraz şey gəldi. Dedim, yəqin fırlatdı məni belə deyək. Amma özüm onu mənimsəmə dövrünə çatanda gördüm düz deyir. Yəni əslində bir yazılı kitab var, bir də təbiətin kitabı var. Sən oxumaq qabiliyyəti o kitab oxumaqdan yaranmır. O dərk etmə qabiliyyətinin kökündədir və sən ətrafda onları görə bilərsən. O imkanlar mühitində olmaq da odur. O bayaq deyirdi, insan hərəkət eləyə bilmir. Yəni müəyyən bir uğursuzluğa uğradığından gəlir bir yerdə donur qalır. Onun əslində amma görür ki, imkanları var, eləmir. Hə. Çünki o oxuya bilmir ətrafını. Ətrafı oxumalıdır yoxsa özünü? Özünü də oxumaq bir növ ətrafı oxumaqdır da. Çünki biz özümüz deyəndə, mən deyəndə biraz qarışdırırıq. Nəyi qarışdırırıq? Bir kitab oxumusunuz, bir maraqlı roman zadı, ya nə bilim, ya bir kinoya baxmısınız da, yəqin ki. Fikir vermişsiniz, o maraqlı bir şey olanda elə bir içinə girirsən. Arada reklam zad olanda cin tutur adam. Mən bəslərə maraqlı yerində. İtirsən orada. Yəni kitabı oxumursan, kitabın elə bir sözləri sənin üçün o epizodları və hadisələri yaradır. Sanki oradasan. Ay sağ ol. Bu bizim ruh halımızda. Ruhumuz da bədənə girəndən sonra bədəni özü sayır. Amma bədən biz deyilik. Mən bayaq ilkin girişdə elə bir söz işlətdim də, bədənimiz, beynimiz və ruhumuz. Biz artıq üçük. Hətta beynin 2,5 kürəsi belə fərqli düşünür. Bilirsiniz onu? Hə. Beyin biz danışanda düşünür ki, biz qərara gəldik falan sözü deməyə. Əslində beynin özü baxımından hər bu eksperimentlər hamısı göstərir. Beynin 2,5-sı tamam başqa şeyi düşünür. O qədim beyin deyirlər, o primitiv beyin deyirlər. O onu toparlayıb bir nöqtəyə gətirir ki, cəhənnəm bunu deyək. O düşünürsən, deməyim, axırda deyirsən ki, bunu deməsəm də belə deyim. Yəni bu mənada baxanda biz nə vaxt ki, bax elə özümüzü özümüzdən ayırmaq öyrənəcəyik, onu da görmək öyrənəcəyik. Zahid mənim nəyimizə lazım deyə özümüzü özümüzdən ayıraq. Qoy qalmışıq da özümüzdə. Problemimiz ondadır ki, biz narahatıq, biz xoşbəxt deyilik, biz davamlı olaraq nəsə varsa nəsə yoxdur, davamlı olaraq ağrılardayıq, biz davamlı olaraq içəridə nəsə göynədir bizi. Bax onu görməyin yolu, onu açmağın yolu, həlli yolu ondadır.